Yaxın gəl də, yaxın gəl baxın. Kimi deyirsən Zaur? Kim gəlsin yaxın? İnanmırsan mənə, gəl burada, gəl gedək görə bir ətək pul vermişik ay Günay. Biabır oldu. Niyə biabır oluruq? Biz bilmərik ki, bunun materialın keyfiyyəti nədir, yoxsa Zaur yox. kim ev alanda gəlir materialın keyfiyyətinə baxır. Mən alanda. Bu dəqiqə qardaş gəlir. Qardaş gəl bura. Ay yox, ey, yox, bir dəqiqə gözlə, soruşacağam. Qardaş, bu armaturun keyfiyyəti nətərdir? Yüksək keyfiyyətli, möhkəm və standartlara uyğundur. Bəs betonun keyfiyyəti? İstifadə elədiyimiz beton B25 siniflidir. Bunu bura niyə yapışdırırsınız? Nəmişliyə qarşı güclü qorumanı təmin etmək üçün. Ab, bu qədər ideal ola bilməz. Ey, gəl keçək içəri. Gəl də, gəl. Sən Allah bəsdir onsuz da biabır olmuşuq. Tapmışam. Nəyi? Bizim evi nə vaxt təhvil verirsiniz? Sizin aldığınız mənzil 2027-ci ilin sentyabr ayında təhvil veriləcək. Nə? Sentyabrda, Günayın ad günündə. Bu ayrı seçkilikdir, xəbəriniz var. İlkin ödəməni verən mən, aylığı verən mən. Sənin ad günündə verirlər təhvil. Eybi yox, bu ayın ödəməsini sən eləyərsən.